Hal-hazırda Türkiyədəyik. Trabzondan biraz qabaqda. 2 gündür Türkiyədə bayram olduğuna görə heç bir exchange işləmir. Ona görə də 1 qəpik pulumuz yoxdur. Suyumuz da qutarıb, yeməyimiz də yoxdur. Qalmışıq çöllərdə. Hal-hazırda arxada dəniz görünür. Dənizin qırağında uzanıb 1-2 saat istirahat edib təzədən durub avtostop eləməyi düşünürük. Yəni belə uzanmışıq dəniz qırağında. Bu qədər.